Yaxınlaşırsan insanlara, yaxşı. Sən mənə kömək eləyin. Keçəsən arxalarına, mən kömək eləyim. Mən də yaxınlaşırdım, sən çəkirdin bura. Oldu? Başlayaq? Başlayaq. Başladıq. Xanım, ola kömək eləyin də mənə döyürəm. Ola xahiş edirəm. Bura gəl. Ola bura. Keçəs tərəfə. Sakin bir ekran da ödemiş. Hara geçsin sen? Tamam. Kanka ola kömək eləyin də mənə döyürəm. Həmin mənə döyürəm. Kömək eləyin. Gəl bura. Min dəfə sənə deyirəm ki, ağıllı ol. Olmaz. Düş qabağıma. Ay, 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 kömək eləyim, mənə döyüm. Ay, sən kimlə nə kömək istəyirsən ki? Kes qabağıma, düş tərəfə. Yox, kömək. Gəl bura. Varım. Sən min dəfə deyirəm ki, ağıllı ol. Yaxşı eləyirəm. Xeyir ola. Xeyir ola nədir xanım? Niyədir? Özüm bilərəm. Niyədir? Ağıllı hərəkət eləmir ona görə. Yox, dök başlasın. Yeniyim, ağılsız nədir saxlayır? Kimə gəldi, yaxınlaşır söz deyir. Nə bilim, onu istəyirəm, bunu istəyirəm. Ay xanım, sizə dəxliyyət yoxdur, özüm bilərəm. Elə də yoxdur. Yaxşı eləyirəm, bu da ölməlidir elə. Olmaz elə şeylər. Adam kimi başa sal. Xanım, sizə dəxliyyət var bir şey. Sizə nə qalır? Sizə nə qalır? Arı lazımdır, onda mən də orqunlara müraciət edirəm. Gəlin kimi istəyirsiniz, xəbər eləyin. Neyin söz? Xanım, sizə nə dəxliyyət var? Qardaşım, oğuz özüm bilərəm. Gəl tərəfə, sən min dəfə deyirəm ki... Elə mi? Tamam, siz çıxın gedin də. Ola. Nə dəxliyyət var ki? Kimə deyirsən, nə dəxliyyət var ki? Zəhmət olmasa çıxın, gedin. Gəl tərəfə sən bana. Mənə ola kömək eləyəm. Sən söz eşitmirsən, hə? Oğlu ki, olur mu? Qardaşım oldu, nə olur ki? Hə? Qardaşım oldu. Mənə kömək eləyəm, döyük mənəmişə. Gəl bu tərəfə. Elə şey yox. Öz qardaşım oğuldu, istəyərəm, döyərəm, istəyərəm. Yox, ağız qızı öldü. Öldürmək ayrı bir şeydir. Mən lazım, mən tərbiyəni döyərək verirəm. Adam hər nəsə olsa, belə olmaz. Xanım, mən tərbiyəni döyərək verirəm. Yox, necə verirsən, döyə-döyə. Hə, mən döyə-döyə. Sən də döyüblər elə tərbiyə. Hə, mən də döyüblər, mən də döyürəm, xanım. Niyə? Sən səhv eləyirsən. Sizə heç bir dəxliyyət yoxdur. Necə mənə dəxliyyət? Xahiş edirəm, xanım, yolunuza gedin siz. Necə mən? Uşaq qorxur, görmürsən necə əsir. Elə şey olur. Qorxmalıdır ki, tərbiyə olsun da. Xanım, sizin uşağınız var? Hə, var mənim uşağım. 8 yaşında uşağım. Siz gedin mehriban tərbiyə edin, mən döyürəm. Yox, belə tərbiyə eləmədir, əsir o. Əsli mənə nə dəxliyyət var ki? Bu əsməlidir ki, böyüyəndə adam olsun. Sən qardaşlara bax. Görürəm sən necə adam olmuşsan. Elə çox sağ ol. Elə evində başa saldın, nə eləyirsən ki? Elə evində başa saldın, mən narahatım. Yolda gələndə, yəqin yolda ki, tərbiyəsiz deyilib ki, mən öz uşağıma başa salıram da. Öz uşağıma bax, evində. Ay, dadaq. Mən yolda başa saldım, sizə niyə dəxliyyət var ki? Necə dəxliyyət var? Sən belə gəlirsən, üstünə borcu var. Borcu belə, mənim yerişim belədir. Allah yaxşı, bu mənim uşağım da, mənim qardaşım da. Allah ömür versin. Mən bunu döyərəm də, öpərəm də, sənə nə dəxliyyət var? Necə yənə dəxliyyət var? Bu evində elə neyirsən? Dəqiqə, söz söyləm uşağı, mən cəmaatdan əsrəm. Dəxliyyət, tutursan uşağı bu oyundan bir yerdə sıxıram başa. Deli İsmail. Qulaq as, İsmail. Qulaq as, qulaq as. Adın nəsə? Akil. Harada qalsın sən? Nə dəxli var adın? Necə yənə dəxli var ya? Səhər gün ortaq şimdi mənim verirəm, sizə deməli mən qarşı. Dəxli var ya. Görürsə onda çıxıb bastı yolunur. Elə şey olur ha, küçə deyə. Tərbiyəsi mən belə verirəm. Ağlım başqadır. Hani başım xarabdır, nə etsən ora? Bir çıx et, yerə çıxın. Ay, yerə çıxın. Nə qalmayın da. Şəşə. Azərbaycan televiziyasının ekstra gəncə sağ ol. Minnətdarım. Ay, da biz çox sağ ol.